Kuzağının merkezinde ve ayın 20'si, yani bugünden söhbət gedirsə, bu gün ərzində Ağdamın istənilən ərazisinə hara gedirsə gedir, Babilənçinə ateş və şanlıq, çalmaq, oxumaq, oynamaq, bütün bunların hamısı var. Çünki məhz bugündən etibarən Ağdam azad olunur və bizim ordumuz da Ağdamın vaxtı ilə işğal olunmuş ərazilərinə daxil olur. Elə bu xəbəri alan kimi bütün Ağdamlılar dərhal bir yerə toplaşaraq Babilənçə sevinirlər. Və onların sevincində hər birimiz şərik olmalıyıq. Bəlli məsələdir, Ağdam bizim idi, Ağdam yenə də bizimdir, Ağdam bundan sonra da bizim olacaq. Bu 100%-dir. Və onu da gördüm, mən ümumiyyətlə sadəcə olaraq sadə Ağdamlara yanaşmaq istəyirəm. Hər vaxtınız xeyir, təbrik edirəm. Çox sağ olun, təbrikləriniz üçün. Mən bu günlərim çox xoşbəxtəm. 18 illi həsrət artıq bitir. Biz Ağdamlılar olaraq artıq torpaqlarımıza qoşduq. Bugün mənim başım həqiqətən uzadır ki, mənim torpaqlarım işğaldan azad olunubdu. Artıq üstümdən məcburi köçkün adı qaldırılır və mən ordumla, millətimlə, xalqımın bu günü ilə fəxr edirəm. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Qarabağ Azərbaycandır. Bax, indi siz ümumiyyətlə Ağdamı görməmişsiniz, mən belə başa düşdüm. Amma necə fikriniz var? Gedirsiniz Ağdama yoxsa? Təbii ki, gedirəm. İlk öncə özüm getmək istəyirəm hətta. İcazə verirəm, bu saat gedərəm. Çünki görməsəm belə ürəyimdə daim oraydı. Və inşallah tezliklə Ali Baş Komandanımızın da başçılığı altında torpaqlarımıza qayıdacağıma əminəm. Uğurlar. Çox sağ olasın. Görürsün vəziyyəti. Burada ümumiyyətlə insanların hamısı çox sevinclidir. Xanımlar, kişilər, uşaqlar, cavanlar fərq eləməz. Və hər kəs bəlli məsələdir ki, danışmaq istəyir. Gördüyünüz kimi hamı bana belə işarə edir ki, görsün. Xalq, siz işarə edirlər ki, siz danışmalısınız. Mən də bugün bir Ağdamlı kimi çox sevinçliyəm. Allah ordumuzu qorusun, bütöv Azərbaycanımızı qorusun. Çox şükür bugünə, bugünü bizə yaşadan Allaha minlər zəkər şükürlər olsun. İllərlə çəkdiyimiz həsrətin sonudur bugün. Gözəl bir gələcəyin, ümid dolu bir sabahın isə başlanğıcıdır bugün. Çox sevinçliyəm. Bütün Ağdamlıları, bütün vətənimi, xalqımı, millətimi təbrik edirəm. Uğurlar, minnətdaram sizə. Hə, Ağsaqqal, buyur. Bu günləri bizim sevincimizin həddi hüdudu yoxdur. Bu sevinci bizə yaşadan şəhidlərimizə, şəhid valideynlərinə, möhtərəm prezidentimizə can sağlığı arzulayır. Şəhidlərin ailələrinin qarşısında, şəhidlərin ruhu qarşısında biz baş əyirik ki, bugünkü bu sevinci bizə yaşatdı. Ərazilər tam təmizlənir, minalardan, düşməndən. Olur bizim. Ondan sonra nə fikirləşirsiniz? Necə fikirləşirsiniz? Həyatımızı necə görürsünüz? Bilirsiniz necədir? Biz 30 illik bizim o gəncliyimiz getdi. Yəni bu məcburi köçkün olduq. İşğaldan azad olunmuş ərazilərimizin hər biri Gülüstana çevriləcək. İnşallah onda gəlib sizlər orada çəkiliş apararsınız. Güllücədə, İlxıçıda, Sumada, Tağbəlidə, Ağdamda, Laçında, Şuşa, Kəlbəcər bütün işğal olunmuş ərazilərimizi inşallah Gülüstana çevirəcək. Hər bir şəxsin ürəyində, qəlbində olan sözləri deyirlər və bütün bunların hamısını görürük və insanlar da təbrik edirlər burada. Bütün Ağdamları ürəkdən təbrik edirlər ki, həqiqətən də nəhayət ki, gözlədiyimiz bir məqam gəldi, çatdı. Azərbaycanın işğal altı olan rayonlar da hamısı təmizlənir və bu təmizləmə əməliyyatları... Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Konkret olaraq məhz bu ifadələr hər bir Azərbaycanlının qəlbindədir konkret olaraq və məhz ona görə də biz başqa ümumiyyətlə heç də fikirləşmirik. Niyə? Səbəb çox sadədir. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Nə qədər rəqs edəcəklər, nə qədər burada insanlar toplaşacaq, nə qədər nə edəcəklər mən heç də deyəmərəm, amma fakt-faktlığında qalır. İnsanlar sevinir, insanlar evə qayıdır, insanlar evinə qayıtmaq istəyir və inşallah qısa bir zamanda Ağdamların hamısı öz evinə qayıdacaq. Bundan başqa biz nə istəyə bilərik? Heç nə. Qarabağ Azərbaycandır. Qarabağın qapısı, Qarabağın qeyrət qalası, Ağdam rayonu bugünkü gündə güllə atmadan, şəhid qanı tökmədən torpaq sahələrimiz geri qaytarılır. Ancaq bu torpaq sahəsi, bu kapitulyasiya aktına cənab prezidentin özünün dediyi kimi heç də Paşinyan öz xalqının iradəsi ilə yox,
onun başına değen yumruğuyla gol çekti. Ona göre de biz bugünkü günde ve biz de bu gizli bir mesele değil ki, Azerbaycan halkı məhz həmişe istiyordu ki, öz torpaqlarını öz yumruğunun hesabına azad etsin. Ve bugünkü günde de Cənab Prezident bütün halkın yumruğunu birleştirdi ve öz yumruğuyla Paşinyanın başına vurduğu zərbə nəticəsində bütün torpaqlarımız azad oldu. Geleceği necə görürüz? Geleceği çok yaxşı görürük. Biz bugünkü günde bütün Qarabağ cemaati, bütün Azerbaycan halkı qrup yaradan bir cemaatdır. Bunların içerisinde de adamların xüsusi sücayetini qeyd etmemek mümkün değil. Adamlar bütün respublikamızda, bütün dünyada qrup yaradan bir, necə deyim size, bir rayon kimi indiyənə qədər həmişə özünü göstəribdir. Her hard olmağının asıl olmayaraq. Ve bugün de çok keçməz ki, Cənab Prezidentin koyduğu yol ile, Azerbaycan halkının birliği ile adamlar özleri çok yakın bir vaxta devletle desteklenmiş bir formada bütün itirilmiş emlaklarını tam formada, ondan da yaxşı bir formada yenisini yaradacaklar. Ve Ağdam dünya devlet, dünya şehirlerinin içerisinde Ağdam öz evvelki şöhretini de kaytaracaktır. Ondan da çok kabaklara gidecek. O gün uzakta değil, çok yakın bir vaxtlarda. Çünkü halkımız bugünkü günde bunu istəyir. Ben açıkçası deyim ki, biz bugünkü günde heç kim bu meydana çağırmamışıq. Halkın, cemaatimiz istəyib ki, bu meydana gələk yığışaq. Biz de bugünkü günde bayram edirik. Doğrudan da bayram edirik. Ona göre bayram edirik ki, torpaqlarımız işgal olunubdur. Çok keçməz Azerbaycan Respublikasının diğer torpaqları da, Laçın da, Kəlbəcər də ve Xocalı torpaqları da, bütün ne kadar ki itirmiş, getmiş torpaqlarımız var, onlar hamısı geri qayıdacaqdır. Çünkü bu işe Cənab Prezident rəhbərlik eləyir. Onun yenilmez iradesi ve halkımızın yenilmez gücü bugünkü günde vəhdət təşkil edir. Bu vəhdətin heç bir, vəhdətin qarşısında heç bir qüvvə dayana bilməz. Heç bir dövlət dayana bilməz. Heç biz, kim bizim işimizin, haqq işimizin qarşısında bir saniyə də dayana bilməz. Ona görə də hələ yaxşı günlərimiz qabaqdadır. Bugünkü gündə bu başlanğıcdır. Çox keçməz ki biz bütün respublikamız, dünya respublikalarının içərisində, dünya dövlətlərinin içərisində bugünkü gündə bizim dövlətimiz öz layıqlı yerini tutmuşdur və tutacaqdır. Çünkü bizim dünya dövlətlərinin içərisində seçilə bilən rəhbərimiz var. Ulu Öndərin kursunun layıqlı davamçısı var. Həm mənəvi, həm irsi davamçısı var. Ona göre de biz bugünkü gündə xoşbəxtik. Bütün Azərbaycan xalqı xoşbəxtdir. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.